Salam müəllimlər, hər vaxtınız xeyir olsun. Mən Günay Hacıyeva. Bugün sizlərə texnologiyadan MCI.az tətbiqindən onlayn sınaq imtahanı olan Sınaq 32-nin izahını verəcəyəm. Dəyərli müəllimlər, MİQ və sertifikasiyaya hazırlaşan istənilən müəllim MCI tətbiqindən istifadə edə bilər. Tətbiqə qoşulmaq üçün sadəcə bir dəfə ödəniş edirsiniz. Sizə özəl kod verilir, sizə özəl parol verilir və link verilərək həmin sistemə daxil olursunuz və tətbiqimizdə nə qədər sual var? 2000-ə yaxın tətbiqimizdə sual var və gəlin sınaqların sayına da özümüz bir yerdə baxaq. Bunlar bizim sınaqlarımızdır. Ümumi sınaq imtahanı 9, 10, 11, 13, 20, 23, 33 və 34. Deyəcəksiniz ki, müəllimə, 34-cü sınaq imtahanında yekunlaşırmı imtahan? Təbii ki, xeyr. Hər həftənin bazar günü tətbiqə yeni sınaqlar yüklənir. Tətbiqə daxil olan zaman, tutaq ki, biz sınaq 32-ni işləmək istəyirik və mən sizə izahını çəkəcəyim sınağımız 32-ci sınaqdır. İmtahanı başla butonuna tıklayırıq, gördüyünüz kimi. Burada artıq bizə 1 saat vaxt verilir. Səhv düzü aparır. Əgər kimlər ki, bu sınaq tətbiqini əldə etmək istəyirsə, imtahana qədər minlərlə sual işləyib 50-yə yaxın sınaq işləmək istəyirsə, 050 767 26 55 nömrəsinə WhatsApp nömrəsinə yaza bilər. Qeyd edim ki, tətbiqdə həm ardıcıllıq testlərimiz, həm təhlükəsizlik qaydalarımız, həm də səviyyələr üzrə sınaqlar yer almaqdadır. Tətbiqimizdə istənilən səviyyədə suallar mövcuddur. Bunlar həm situasiya testləri, həm cədvəl testləri, həm sadə versiyalar, həm də şəkilli testlərdir. İndi gəlin sınağımızın izahına keçək. Birinci sualda deyir ki, cədvələ əsasən uyğunluq gözlənilmişdir. Gəlin baxaq. Pulların çıxarılması üçün nəzərdə tutulmuş qurğudur. Fidir. Bəli, müəllimlər, bu doğrudur. Doğrunun altından doğru yazıldığına görə biz bunu doğru götürürük. Pulların verilməsi zamanı işıq sönə və ya başqa bir pozuntu olarsa, belə halda pul məbləği fiderə atır. Deməli, belə olan halda müəllimlər fiderə yox, fider rejət kaseti atır. Bu fikir yanlışdır. Doğrunun altdan yanlış olduğuna görə biz bunu yanlış götürürük. Təyinatına görə bankomatlar ofis və küçə arası olur. Təyinatına görə bankomatların 3 növü var. Ofis, küçə və divar arası. Yəni, ofis və küçə arası ümumiyyətlə yox idi. Düzgün cavabımız deməli burada nə olacaq? 1 və 3 A variantı. 4-cü sualda baxaq görək nə deyir? Cavabda bankomat külli miqdarda əlavə bank avadanlığı qoşulmuş mexaniki elektron qurğudur, yəni sadəcə kompüterdir. Bəli, bu da düzdür. Deməli, biz burada doğrunun altdan doğrusunu, yanlışın altdan yanlışı axtardığımıza görə doğrunun altdan doğru 1, yanlışın altdan yanlış isə 3-dür. Düzgün cavabımız A variantı 1 və 3. Görürsünüz, eyni imtahandakı kimi sonraki butona vururuq. Və burada bizə deyir ki, elektrik lobzikinin işləmə prinsipini müəyyən edin. Elektrik lobzikinin işləmə prinsipi gəlin görək. Hansı ardıcıllıqla həyata keçirilir. Deməli, müəllimlər, biz bunun üçün götürürük birinci biri. Elektrik lobzikinin işləmə prinsipi mühərrikin fırlanma hərəkətinə əsaslanır. Reduktor bu hərəkəti irəliləmə qayıtma hərəkətinə çevirir. Kiçik mişar sürüngəcdə bərk edilir. Daha sonra bu zaman kəsən lövhə aşağı, deməli 1, 3, 2 kəsmə prosesini tezləşdirmək və kiçik mişarın xidməti prosesini uzatmaq üçün ona şaqlı ox boyunca nələr verildi? Əksi hərəkət verildi. 1, 3, 2, 5.
Bu zaman kəsən lövhə aşağı hərəkət etdikdə materiallar kənarlaşdırılır və kəsmə ancaq onun yuxarı hərəkəti zamanı yerinə yetirilir və ən sonunda da 6 kəsmə sürətinin mişara edilən təsirindən asılı olmaması üçün elektrik mühərrikinin səmərəli gücü xüsusi elektron tənzimləyicilərlə tənzimlənir. Düzgün cavabımız müəllimlər 1, 3, 2, 5, 4, 6 D variantı. Verilmiş təsvirə əsasən uyğun variantı seçin. Verilmiş təsvir döşəmə haşiyəsinin kənarı ilə nəm divar kağızının kəsilməsi üçün istifadə edilən bıçaqdır. Nazik yumuşaq təbəqələr nə ilə döyəclənir, nə ilə hamarlanır? Nazik yumuşaq təbəqələrin düzəldilməsi zamanı bu təbəqələr taxta çəkiclə döyəclənir. Taxta tirci ilə isə hamarlanır. Düzgün cavabımız B variantı. Toyuq hininin hər bir kvadrat metrinə 4 toyuq düşürsə, 8 kvadratlıq hinə neçə toyuq düşəcək? Müəllimlər, baxın. 1 kvadrat metrə 4 toyuq düşürsə, 8 kvadrat metrədə neçə toyuq düşəcək? 8-ə vururuq 4-ə, eləyir 32. 32 toyuq düşəcək. Təzə balığa aid olan xüsusiyyətləri seçin. Təzə balığa aid olan xüsusiyyətlər. Gəlsəmələri qırmızı rəngdə olur, xarakterik balıq iyi verir. 1. Balığın üzəri nazik qatlı şəffaf seli ilə örtülür. 2. Qarnında şişkinlik olmur. Pulcuqları hamar, təmiz, parıltılı, gözləri şəffaf olur. 5. Əzələ qatı bərk olur. 6. Dərhal suyun dibinə düşür. 7. Deməli 1, 2, 5, 6, 7. Düzgün cavabımız C variantı. Köynə balığın əlamətləri isə müəllimlər elə sadaladığımızın əksidir. Gözləri içəri batıq olur, üzəri çirkli qatla örtülmüş olur, yapışqanlı qatla örtülmüş olur, əti sümükdən tez aralanır. Suyun dibinə düşmək əvəzinə suyun üzərinə çıxır. Burada isə bizdən uyğunluq soruşur. Polad, mis və latunu uyğunlaşdıracağıq. Birinci gəlir polad. Polad dəmirlə karbonun ərintisidir. Bərk və ağır metaldır. İndi misə baxaq. Mis qırmızı rəngli ərintidir. Ağır metaldır. Latuna baxaq. Latun misin sinklə ərintisidir. Sarı rəngli metaldır. 2, 5, 1, 4, 3, 6. Düzgün cavabımız A variantı. Çayın dəmlənmə ardıcıllığını müəyyən edin. Bunun üçün bizə ilk növbədə nə lazımdır? Lazım olan alət və avadanlıqları seçirik. Suyu qaynatmaq üçün çaydan, dəmləmək üçün çaynik, süzmək üçün süzgəc, çay qaşıqları, fincanlar və nəlbəkilər. Bunları götürürük. Daha sonra suyu qaynadırıq. Daha sonra deməli dəm çaynikini qaynar su ilə yaxalayırıq. Ölçüsündən asılı olaraq içərisinə quru çay töküb 3də 2-sinə qədər qaynar su ilə doldururuq. 10-15 dəqiqə dəmə qoyuruq. Daha sonra çayniki axıra kimi su ilə doldurub süfrəyə zövqə uyğun olaraq limon, mürəbbə, qənd, şirniyyatla təqdim edirik. Düzgün cavabımız 1, 2, 5, 4, 3. 1, 2, 5, 4, 3 və 6. E variantı. Aydan alüminium lövhə üzərində naxış basma əməliyyatını yerinə yetirir və aydana təsvirin konturlarını döymək üçün alət lazım olur. Müəllim aydana təsvirin konturlarını döymək üçün istifadə edəcəyi
aləti seçməyi tapşırır. Verilən alətlərdən hansı bu proses üçün məqsədə uyğundur? Təbii ki, müəllimlər, biz bilirik ki, bu dərs 8-ci sinifin naxışbasma dərsindən olan hissədir və naxışbasma zamanı təsvirin konturlarını döymək üçün biz nazik isalon alətindən istifadə edirik. Bu hissədən imtahana suallar tez-tez düşür. Puanson ulduz xaç formalı təsvirlər salınırdı və fon işlənirdi. Disli istalan alətinə qırıq-qırıq xətlər çəkilirdi. Əzmə üsulu ilə kürəyə bənzər istalan alətlə kürəyə bənzər izlər salınırdı. Qələm isə ümumiyyətlə bura aid deyildi. Bəzəmənin eyni vaxtda həm dekorativlik, həm qoruyuculuq funksiyasıdırsa, burada söhbət anodlaşmadan gedəcək. Qızıl suyuna salınma ilə anodlaşmanı bəzən müəllimlərimiz qarışdırır. Baxın müəllimlər, qızıl suyuna salınmada həm qoruyuculuq var, həm dekorativliyi var, həm qoruyucu dekorativliyi var. Yəni, qızıl suyuna salınma 3 əhəmiyyəti özündə kəsb edir. Oksidləşmə nədir bəs? Oksidləşmə metalın səthinin tünd qara rəngə boyadılması ilə nəticələnən, tünd qara, tünd göy rəngə boyanması ilə nəticələnən bir bəzəmə növüdür. Burada metalın səthi, qara metalların özdə səthi güclü korroziyaya qarşı davamlı olurdu. Bu prosesin yerinə yetirilməsi üçün metal məmulat xüsusi sobalarda qızdırılır, mufya sobalarında qızdırılır və qarışıqda soyudulurdu. Patinləşdirmə nədir bəs? Patinləşdirmə özü müəllimlər hər hansı bir əşyaya əntiqlik vermək üçün istifadə olunur. Mis və onun ərintiləri üzərində olan pərdə və ya nazik təbəqədir. Bu patindir. Patinləşdirmə özü nə deməkdir? İnteriyer əşyalarına və materiallarına dediyimiz kimi gözəl dekorativ görünüş və əntiqlik vermək, həmçinin qoruyuculuq xassələrini yüksəltmək üçün məmulatın görkəminin süni yolla köhnəldilməsidir. Baxın, patinləşdirmə ilə patinin tərifini qarışdırmayaq müəllimlər. Bir də deyirəm, patinləşdirmədə tərifimiz nə oldu? İnteriyer əşyalarına əntiqlik, dekorativlik vermək üçün istifadə edilən bir bəzəmə növü oldu. Patin isə mis və onun ərintiləri üzərində olan pərdə və ya nazik təbəqədir. Patinin özündə 2 növü oldu. Təbii patin, süni patin. Təbii patin təbiət tərəfindən yaradılırdı. Ətraf mühitin təsiri altında yaranan karbonat oksidli pərdə idi. Süni patin isə yaxmalar nəticəsində, hər hansı bir məmulatın materialın yaxılması nəticəsində məmulatın səthinin süni yolla köhnəldilməsi idi. Gümüşləmə nədir bəs? Gümüşləmə də metalın səthinə gümüş təbəqəsinin çəkilməsi prosesi idi. Gümüşləmə zamanı gümüşləmə detalı korroziyadan qoruyurdu, yeyilmədən qoruyurdu, səthinə parıltı vermək üçün istifadə olunurdu. Verilmiş deyir təsvirdə doğrunu müəyyən edin. Müəllimlər, bu çarpaz yiyələmədir. Çarpaz yiyələmə ilə müəllimlər dairəvi yiyələməni adətən qarışdırırlar. Çarpaz yiyələmədə müəllimlər biz nə demişdik? Birincisi bu 30-40-a fikir veririk. Ən birinci bu 30-40-a. Onlar testdə 30-40-a salmazlar birdən. Bəs biz hardan bilək ki, bu çarpaz yiyələmədir və yaxud da ki, dairəvi yiyələmədir? Çarpaz yiyələmədə biz nə öyrənmişdik? Öyrənmişdik ki, soldan sağa çəpinə xətlə və sonda sağdan sola çəpinə xətlə yerinə yetirilir. Görürsünüz, istiqamət haradır? Soldan sağa doğru. Baxın, elə bununla yadınızda saxlaya bilərsiniz. Deməli, düzgün cavabımız C variantı oldu. Keçək növbəti sualımıza. Toyuq ətinin tərkibində hansı mikroelementlər var? 3 mikroelement var idi. Mis, sink və maqnezium. Bir dənə maraqlı məlumat deyim müəllimlər. Bunu birdən necə yadınızda saxlayın. Düralüminiumun tərkibi də
eyni toyuğun tərkibində olduğu metallardan ibarətdir. Tün alüminium, mis, sink, maqneziumun ərintisindən yaranırdı. Toyuq ətində tərkibində mis, sink, maqnezium var idi. Burada da bizdən uyğunluğu müəyyən etməyimizi istəyir. Gəlin yazaq ki, yadımızdan çıxmasın. Ümumiyyətlə testi yazanda hər zaman çalışın ki, dəftər qələm yanınızda olsun. Bu cür uyğunlaşdırma testlərini düzgün yerinə yetirə biləsiniz. Möhkəmlik. Möhkəmlik nə idi? Dağılmadan müəyyən yükləri qəbul etməsi. Bəs kövrəklik nə idi müəllimlər? Kövrəklik nəzərə çarpan deformasiyalar meydana gəlmədən dağılma qabiliyyəti idi. Sərtlik nə idi? Bir materialın başqa daha sərt materialın daxil olmasına müqavimət göstərməsi, elastikliyi isə materiala qüvvənin tətbiqi dayandıqdan sonra onun ilkin formasını bərpa etməsi. CBAD. CBAD. Düzgün cavabımız B variantı. Məişət feninin hissələrinə aid olanı seçin. Deməli, məişət feninin hissələrinə aid olan bizim var termostatımız, bizim var ventilatorumuz, istiyə davamlı tutqacımız, dəstək yoxdur, siqnal lampası yoxdur, özünü tənzimləmə yoxdur. Baxın müəllimlər, görürsünüz yadınızdan çıxıb bu cür testlərdə. Əmin olduğunuz variantları çıxırsınız. Baxaq görək 4 hardadır, 5 hardadır, 9 hardadır. Baxın. 5 olan variantları çıxdıq, gördünüz. 9 olan variantları çıxdıq. Avtomatik olaraq cavabımız özü ortaya çıxdı. Düzgün cavabımız deməli olacaq nə? Termostat, ventilator, istiliyə davamlı tutqac, qızdırıcı elementin düyməsi və sıxıcı lövhə. Bu cür tapma qaydası sizin imtahanda işinizi daha da rast salacaq. Yəni, hansı variantdan əminsinizsə avtomatik çıxdaş edirsiniz və uyğun variant ortaya çıxır. Burada da bizdən uyğunlaşdırma tələb edir. Pomidor toxumları isitmə sisteminin yanında nə qədər qalmalıdır? Pomidor toxumları isitmə sisteminin yanında qalır 2-3 saat. Toxumlar tünd bənövşəyin manqan məhlunda 30 dəqiqə. İştillər 3-4 yarpaq açanda yerini dəyişdiririk. 4-də 10-15 sm hündürlüyə çatanda daimi yerinə əkirik. İştilləri təzə yeşiyə də bir-birindən 8-12 sm məsafədə yerləşdiririk. EDABC. EDABC. Düzgün cavabımız A variantı. Şəkilə əsasən rənglənmiş sətin ən kəsiyinə uyğun gələn variantı seçin. Burada birinci boyadır, ikinci bütöv suvaqdır, üçüncü astardır və dördüncü yerli suvaqdır. Düzgün cavabımız A variantı. Lehimləmənin yerinə yetirilmə ardıcıllığını müəyyən edin. Əvvəlcə lehimləmə aləti qızdırılır, bir neçə saniyə kanifola batırılır. Lehimləmə alətinin iynəsinin ucu ilə 1 və ya 2 damla lehim götürülür. Lehimləmə alətinin iynəsinin ucu lehim təbəqəsi ilə örtülənə qədər kanifol parçasının üzərində saxlanılır. Düzgün cavabımız 2, 3, 1. D variantı. Növbəti sualımıza baxaq. Doğru variantı seçin. Bizə anlayışlar verilib və biz bu anlayışlardan istifadə edərək ümumi bir mənanı tapmalıyıq ki, bu anlayışlar bizə nəyi ifadə edir? Onlar böyük çəkiyə və ölçüyə malikdir. Daşınması narahatlıq törədir. Xeyli elektrik enerjisi işlədir. Söhbət masaüstü fərdi kompüterlardan gedir. Düzgün cavabımız burada B variantı olacaq. Cədvələ əsasən uyğunluğu müəyyən edin. Gəlin uyğunluğu müəyyən edək. Yenə də doğrunun altından doğrunu, baxın, bura doğrudur. Biz müsbətin altından
müsbəti götürməliyik. Burada isə yanlışın altından yanlışı götürməliyik. 1 kiloqram balığa 1 stəkan yarım su götürülür qaynatmada. Xeyr müəllimlər, bu yanlışdır. Çünki biz qaynatmada 1 kiloqram balığa 1 litr su götürməliyik. Amma buxarda bişirməyə 1 kiloqrama 1,5 stəkan su götürməliyik. Qaynadılma zamanı 1 litr suya 1 çay qaşığı duz tökülür. Bəli, deməli düzümüzün biri tapıldı. Bu 2-dir. İsti balıq yeməkləri masaya soyuq halda verilir. Xeyr müəllimlər, masaya ilıq halda verilməlidir. Bu yanlışdır. Yanlışın altından yanlış yazıldığına görə biz bunu düzgün götürürük. Əslində cavabımızı tapdıq, digərinə də baxaq. Balığın dərisi 2-3 yerdən çərtilir ki, tikələrinin forması qaynama zamanı dəyişməsin. Baxın, bu doğrudur. Amma yanlışın altından doğru yazıldığına görə biz götürmürük. Buradakı fikir müsbətdir. Buradakı fikir isə mənfidir. Yəni, hər ikisi eyni olanı seçməliyik. Hər ikisi eyni olanı seçməliyik. Yəni, fərqli olanlar yox. Düzgün cavabımız 2, 3 A variantı. Şagird burqu dəzgahında taxta detalda 6 mm-lik dəlik açmalıdır. O patronu açarkən burğunu tam mərkəzə yerləşdirmir. Bu zaman nə baş verəcək? Yəni, şagird götürür, neyniyir? Patronun açarla açırlar ki, burğunu yerləşdirsən, düzdürmü? Bu zaman deyir, tam açmır, burğunu da tam mərkəzə yerləşdirmir. Bu zaman nə baş verər? Təbii ki, dəlikdə əyri olar, burğunun da sınma riski yaranar. Heç ümumiyyətlə burada burğu sınar. Metal nə qədər sərtdirsə, bu görə bizdə doğru variant soruşur, düzdürmü? Hə, burada da doğrunu soruşur. Diqqət yetirin. Bəzən elə olur ki, uyğunsuzluq istəyir bizdən. Yenə buradan müsbət axtaracaq, buradan yanlış axtaracaq. Metal nə qədər sərtdirsə, diləmək bucağı bir o qədər iti olmalıdır, düzdür. Polad 60 dərəcəlik, əlvan metallar isə 30-40 dərəcəlik bucaq altında emal edilir. Müəllimlər, bu səhvdir. Nəyə görə səhvdir? Poladda bir sözüm yoxdur, düz deyiblər. Amma əlvan metallar 30 deyil, axı 35-40 dərəcədir. Buradan 1 çıxdı. İndi 3 ilə 4-ə baxaq. Emal payını götürmək üçün metal məngənənin dodaqları səviyyəsində çapılır. Deməli, bu düzdür. Dodaqlar səviyyəsində çapmanı yerinə yetiririk. Şaquli müstəvidə maili bucağı 45 dərəcədir. Xeyr. Şaquli müstəvidə biz metaldan müəyyən qat götürmək üçün 35 dərəcə bucağı altında tutmalıyıq. Düzgün cavabımız 1, 4, C variantı. Burada da bizə belə bir test verilib, müəllimlər. Doğrunun qabağından və yanlışın qabağından belə işarələr qoyulub. Baxın, yüngül paltarlar üçün düymə parçaya sıx 4-5 tikiş arası ilə tikilir. Bu düz fikirdir, amma bizə yanlışı göstərir. Deməli, biz bunu götürmürük, çünki uyğunluğu istəyir. Doğruya yanlış yazıb. 3-4 tikiş arası etməklə qarmaqlar 3 yerə. Bir dəqiqə bizdən görüm nəyi soruşur. Doğru variant, hə, doğrunu seçməyimizi istəyir. Bəzən olur ki, yanlışı seçməyimizi istəyir. Deməli, bu fikir yanlış oldu. 3-4 tikiş arası etməklə qarmaqlar 3 yerə, ilcəklər 4 yerə tikilir. Bəli, müəllimlər, bu fikir düzdür. Doğrunun yanından da doğru yazıldığına görə biz bunu düz götürürük. Digərlərinə baxaq. Düymələr əsasən fil sümü ilə hazırlanır. Bu düzdür, amma yanlışa yazıblar. Ona görə biz bunu götürmürük. İlk furnitur düymə hesab olunur. Bəli, düymədə, amma yanlış yazıblar. Deməli, bu fikirdə uyğunsuzdur. Geyimə vaxtında nəzarət etmək lazımdır. Doğrudur, amma bu fikirə yanlış yazıblar. Ona görə də bunu da doğru kimi qəbul etmirik. Düzgün cavabımız burada nə oldu? B variantı oldu. Məmulatın hazırlanmasında sonuncu əməliyyatımız bəzəmədir. Ardıcıllığı müəyyən edirik. Bu, tikiş maşınının işə salınma ardıcıllığıdır. Bilirik ki, elektrik tikiş maşınının işə salınması
Nə az, nə çox, düz 14 mərhələdən ibarətdir. Gəlin ardıcıllığımızı müəyyən edək. İlk növbədə nə edirdik? Maşın elektrik şəbəkəsinə qoşulurdu. Mən burada ayrıca yanımda vərəqdə qeyd edəcəm, çünki yazmağa yer yoxdur səhifədə. Birinci, deməli, maşını elektrik şəbəkəsinə qoşduq. 5. Daha sonra nə edirdik? Maşını şəbəkəyə qoşandan sonra nazim çarxı özümüzə tərəf fırladırdıq. 8. 5-dən sonra ikinci mərhələmiz 8 olacaq. Üçüncü mərhələmizdə biz nə edirdik? Pəncəni qaldırırdıq. 9. Dördüncü mərhələmizdə sap qarqarasını sap milinə qoyurduq. 10. 5-ci mərhələmizdə bağlanan siyirtməni açıb, məkiç qurğusunu, məkicdən makara qapağını çıxarırdıq. 7. Deməli, ilk mərhələlərimizi artıq bildik. 5, 8, 9, 10, 7. Növbəti mərhələmizdə maşını boş hərəkətə keçirirdik. 2. Mən yazım burada, yadımızdan çıxmasın. 2. Daha sonra əl ilə makaranın üzərinə bir neçə qat sap sarıyırdıq. Gələcək burada nə? 3. Siz də müəllimlər, bu cür nələrdə mütləq şəkildə yazmalısınız ki, yadınızdan çıxmasın. Biz artıq neçə mərhələni tapdıq? 2, 4, 5, 6, 7. 7 mərhələni tapdıq və 7 mərhələ qalır. Görək indi növbəti 7 mərhələmiz nə idi? Deməli, ən sonda nə etdik? Əl ilə makaranın üzərinə bir neçə qat sap sarıdıq. Növbəti mərhələmiz iynəni sapla və makaranı dirənənə qədər sıxın. Bunun üçün deməli götürürük, qoy görək hanı o ardıcıllığımızın içərisindən 6. İynəni sapla və makaranı dirənənə qədər sıxın. Növbəti mərhələmizdə biz sap sarıdığımız makaranı makara qapağına yerləşdiririk. 4. Sap makara qapağının kəsiyindən 10 sm sərbəst uz saxlamaqla yerinə yetirilməlidir. 14-cü mərhələmiz. Gəlin görək indi buna uyğun cavab çıxırmı? Biz tapdıq burada 5, 8, 9, 10, 7, 2, 3, 6, 4, 14. Düzgün cavabımız bəli müəllimlər artıq məlum oldu. Bu B variantıdır. 14-cü mərhələdən sonra gəl olanları nəzərdən keçirək. Makara qapağını məkiç qurğusuna yerləşdiririk. Daha sonra yuxarı sapı saplayırıq. Yuxarı sapın ucunu sol əl ilə tutub sağ əlimizlə nazim çarxı özümüzə tərəf fırladırıq və ən nəhayət birinci mərhələ. 2 sapı pəncənin altına salırıq. Yenə deyirəm müəllimlər, bu cür testləri şifahi etməyə çalışmayın. Mütləq şəkildə dəftər qələm yanınızda olsun ki, ardıcıllığı tam şəkildə yaza biləsiniz. Bir dənə rəqəm səhvi artıq sizin 1 bal talihinizi həll edir. Keçək növbəti sualımıza. Deyir, verilmiş təsvirə əsasən buterbrodun növünü müəyyən edin. Deməli, müəllimlər, burada A, C, A, B, C açıq buterbrod növüdür. Bunlardan A sadə açıq, B və C mürəkkəb açıqdır, C bağlıdır, D ilə isə qəlyan altı, yəni kanapedir. Düzgün cavabımız A variantı. Spesifikasiya haqqında verilənlərdən biri yanlışdır. Spesifikasiya məlumata daxil olan detallar haqqında əsas məlumatları əks etdirən cədvəldir, düzdür. Spesifikasiya A4-lü formatlı ayrıca vərəqlərdə yerinə yetirilir. Bəli, yerinə yetirilə bilər. Spesifikasiyada detala verilmiş mövqenin nömrəsi çertyojda müvafiq təsvirlərin yanında yazılır. Bəli, detalın təsvirini tapmaq üçün spesifikasiyada
Onun nömrəsi müəyyən edilir. Bəli, bu da düzdür. Tədris çertyojlarında və A4 formatlı çertyojlarda əsas yazın altında yerləşdirilir. Xeyr, müəllimlər, əsas yazın üstündə yerləşir. Ona görə də bu cavabı biz səhv götürürük. Növbəti mərhələmizə keçək, sualımıza keçək. Burada isə bizdən un məmulatlarının orqanizmamızda olan qidalı maddələrini faizlə tapmağımızı istəyir. Kalori olacaq 60%, zolal olacaq 35%, dəmir olacaq 50%, B1 olacaq 50%, B2 vitamin B2 olacaq 25%. Bir dəqiqə bunu da yazaq ki, yadımızdan çıxmasın. Və kalsium isə 10%. B variantı. C, D, A, E, B. C, D, A, E, B. Düzgün cavabımız elə A variantı. Burada isə bizə tozsoranların növlərini uyğunlaşdırmamızı istəyir. Yenə də burada mənim köməyimə dəftər qələm çatacaq. Çünki görünmür. Yəni burada yazmağa yer olmur. Kisəli tozsoranlar. Müəllimlər, kisəli tozsoranlar nədir? Bu tozsoranlar deyir, kisəli tozsoranlarda təmizləmə zamanı tozu, çirki və başqa xırda hissəcikləri süzgəcli kisəyə toplayan modellərə aiddir. 1-ə gedəcək B variantı. 2-də siklon tipli tozsoranlar. Siklon tipli tozsoranlarda isə tozun yığılması üçün kisə yoxdur və o mərkəzdən qaçma qüvvəsinin hesabına hava silindən ayrılıb konteynerə yığılacaq. Su süzgəcidə isə adından gözündüyü kimi elə su olan qaba püskürüləcək. Düzgün cavabımız burada B, C, A, B variantı. Növbəti suala baxaq. Şəkildə hansı naqş basma aləti verilmişdir? Bu puan sondur. Eyni iş yerində bir və ya bir neçə fəhlənin, bir və ya bir neçə emal olunan və ya yığılan məmulat üzərində fasiləsiz yerinə yetirdikləri texnoloji prosesin bir hissəsidir. Texnoloji prosesin bir hissəsidirsə, bu texnoloji əməliyyatdır. Düzgün cavabımız C variantı. Burada da bizə fəsillərə uyğun qoyunların su içmə miqdarını uyğunlaşdırmağımızı istəyir. Qışda deməli qoyunlar su içəcəyinə qədər ən az qışda içəcək 2,5 litr. Onlar yazda içəcəklər 3,5 litr. Üzr istəyirəm. Yazda içəcəklər 4 litr B variantı. Bir dəqiqə düzəldim. Qışda 1-ə D variantı. Yazda B variantı. Yayda ən çox içdikləri də 5,5-6 litr. Payızda isə 4 litr. Payızda isə 3,5 C. 3,5 litr. Deməli, müəllimlər, havalar belə deyək də, sərindən istiyə doğru getdikcə qoyunların su içmə miqdarı da artır. Deməli, qışda oldu nə qədər? Qışda 2,5 litr idi, payızda 3,5 litr oldu, yazda 4 litr oldu, yayda isə 5,5-6 litr. D, B, A, C. Baxaq görək düzgün cavabımıza elə A variantıdır. Sonraki sual. Alisa'nın yeni iş yerində ilk günüdür. O əməkdaşları ilə tanış olarkən necə salamlaşmalı, necə oturub durmalı və ümumi davranış qaydalarına necə əməl etməli olduğunu düşünür. Alisa iş mühitində digərlərinə hörmət göstərmək və düzgün davranmaq üçün hansı qaydalara riayət edir? Təbii ki, Alisa etiket qaydalarına riayət edirdi. Verilmiş təsvirə əsasən doğru fikirləri müəyyən edin. Təsvirdə ütü verilir və biz ütü haqqında fikirləri seçməliyik. Parçadan hazırlanmış əşyaların qırış və əzikliklərinin hamarlanması üçün nəzərdə tutulmuş məişət əşyasıdır. Düzdür. 15 hissədən ibarətdir. Xeyr, 15 hissədən ibarət deyil. 14 hissədən ibarətdir. 17-ci əsrdə icad olunmuşdur. Bəli, 2 dəfə 17-ci əsrdə icad olunub. Elektrik ütüsü isə 20-ci əsrdə icad olunmuşdur. Bəli. Düzgün cavabımız 1, 4, 5. C variantı. Sifonun mexaniki təmizlənmə texnologiyasını ardıcıllıqla müəyyən edin.
Gəlin sifonun təmir ardıcıllığını müəyyən edək. Ən birinci deməli, müəllimlər, nə edirdik? Sifonun təmizlənməsi üçün sifonun dibini açırdıq və su tam axıb gedənə kimi gözləyirdik. Yəni biz birinci başlayırıq hardan? 3-dən. Yazaq bura 3 ki, yadımızdan çıxmasın. Daha doğrusu ən birinci nə edirdik müəllimlər? Suyu bağlayırdıq. Sifonu təmizləmək üçün əvvəlcə suyu bağlayırdıq, altına qab qoyurduq. Daha sonra sifonu açıb su tam axana kimi gözləyirdik və 4-cü mərhələdə sifona yığılmış zibilləri təmizləyirdik. Bunun üçün biz bıçaq və ya vint açandan istifadə edə bilərdik. Sifonun dibinin germetik olması üçün deməli nə etmək lazım idi? Yivli birləşmələrə kipləşdirici silikon sürtürdük. 6, 3, 4, 1. Sürtəndən sonra silikonu bütün birləşmə xətti boyunca gəzdirirdik 5 və ən sonda da sifonun dibini vurub bərk edirdik. 6, 3, 4, 1, 5, 2, 6, 3, 4, 1, 5, 2. Düzgün cavabımız D variantı. Müəllimlər, fikir verirsinizsə, eyni variant gəlir. Bax, sonda bir rəqəm dəyişər və bu nedir? Sizin 1 balınızın itməsinə səbəb olur. Onun üçün çox diqqətli olmaq lazımdır. Ən sonda sifonu vurduq, bərk etdik. İndi keçək növbəti sualımıza. Bu tikişi düzgün yerinə yetirmək üçün maşın tikişini nişanlanmış tikiş xətti üzrə dəqiq qoymaq lazımdır. Əslində bu dəqiq qoyma bura kimi olan mərhələ, baxın bura kimi olan mərhələ 2 dənə tikişimiz də var. Gəlin görək sonraki mərhələ bizi hansı tikiş növünə yönəldir. Tikişin dönməsi zamanı iynə bucağın təpəsində saxlanılır, pəncə qaldırılır və parça iynənin ətrafında fırladılaraq yenidən pəncə aşağı salınır. Aha, biz artıq tapdıq ki, ikinci mərhələmizdən söhbət baxyalamadan gedir. Amma yalnız bizə birinci mərhələni versəydi, bu birinci mərhələ həm baxyalamada, həm də ki, xətt üzrə tikmədə var idi. Yəni, ola bilər ki, sizə 2 variant verər və yaxud da ki, Venn diaqramı şəklində sual təqdim edər. Bu zaman çaşmayın ki, söhbət görən hansından gedir. Burada əgər birinci mərhələni versə ki, maşın tikişi nişanlanmış tikiş xətti üzərində dəqiq qoymaq lazımdır. Hansı olar? Xətt üzrə tikmə və baxyalama. Amma sonraki mərhələdə bizə baxyalamadan danışdığına görə onu götürürük. Paxlallara nələr aiddir? Lobya, noxud, mərci aiddir. Şəkildəki nədir? Ağac kəsən dəzgahın quruluşudur. Burada bizdən muncuq hörməni ardıcıllığı istəyir. 2 əllə tutulan sapın ortasına bir muncuq dənəsi taxılır. Deyirsə elə 2 əllə görən kimi götürürük nəyi? Qarşıya hörməni. Birə gedəcək A. Ən sadə deyirsə, sadə zəncir düzməsidir B. Sonuncu muncuqda deyirsə, iynəyə bənzərdir. A, B, C variantı. A variantıdır düzgün cavabımız. Ağac məmulatlarının bəzədilməsi üçün nəzərdə tutulmuş dekorativ tətbiqi sənət növüdür. Əslində bunun özü də çaşdırıcı bir sualdır. Sadə sual olsa da çaşdırıcı bir sualdır. Çünki biz dekorativ sənət növlərindən bir neçəsini öyrənmişik, düzdürmü? Ağac üzərində oymanı da öyrənmişik, bədii yandırmanı da öyrənmişik. İndi biz nə bilək ki, burada söhbət nədən gedəcək? Müəllimlər, baxın, ağac məmulatlarının bəzədilməsi üçün deyirsə, bu olacaq bədii yandırma. Amma bizə nə desəydi biz oymanı götürərdik? Əgər sual belə olsaydı ki, ağacın bədii işlənməsidir. Burada söhbət nədən gedər? Onda ağac üzərində oymadan gedərdi. Mebel sexində usta qapalı şkaf üçün elə bir birləşmə seçməlidir ki, qapı dəfələrlə açıb bağlansın, lazım olanda sökülə bilsin. Qapı laylarının müəyyən bucaq altında açılmasına xidmət etsin. Deməli, burada nə nəticə çıxarırıq?